Biznesin idarə edilməsi müasir dövrdə ən populyar, eyni zamanda ən vacib sahələrdən biridir. Bunun ən bariz nümunəsi kimi MBA təhsilini göstərmək kifayətdir. Bildiyimiz kimi MBA, Master of Business Administration, yəni biznesin idarə edilməsi üzrə magistratura, müxtəlif sahələrdə, məsələn, həkim, hüquqşünas, mühəndis, müəllim, bioloq, riyaziyyatçı, bir sözlə, bizneslə əlaqəsi olmayan digər ixtisaslardan məzun olmuş, minimum bakalavr təhsil səviyyəsinə sahib olan insanların biznesi öyrənmək istəyi və tələbi sayəsində ortaya çıxmışdır və indiki dövrdə magistr səviyyəsində ən çox tələbə cəlb edən, ən çox insanın təhsil aldığı sahədir. Bu vəziyyət onun göstəricisidir ki, əslində müasir dövrdə biznesin təşkili və idarə edilməsi məsələsinə ixtisasından, peşəsindən asılı olmayaraq hər bir şəxsin ehtiyacı vardır. Bunun səbəbi görülən hər bir işin səmərəli məhsulda və mənfəətli olmasını təmin etmək ehtiyacıdır. Ona görə ki, müasir dövrdə resurslar məhdud, şərtlər ağır, görüləcək işlər isə həddindən artıq çoxdur. Fikrimcə, bu nüanslar praktiki həyatda biznesin idarə edilməsinin nə qədər vacib olduğunu göstərən ən gözəl nümunədir. Odur ki, abituriyentlərə bugünün və gələcəyin ixtisası olan biznesin idarə edilməsi sahəsində təhsil almalarını tövsiyə edirəm.